Azərbaycan, Türkiyə və Türkmenistan prezidentlərinin Türkmenbaşı zirvəsi mühüm əhəmiyyətə malikdir. Çünki ölkəmizin qlobal miqyasda artan nüfuzu, enerji siyasəti Azərbaycan-Türkiyə formatının Orta Asiyada da tətbiqini asanlaşdırır və post-müharibə dövründə yaranan yeni reallıqların daha fərqli məcrada inkişaf etməsinə rəvac verir. Azərbaycan hazır resurslara malikdir. Bu kommunikasiya siyasəti və neft-qaz xətlərindən gelir söhbət. Bütün bunların hamısı bizə imkan verir ki, həm də Orta Asiyanın və İranın, hətta yaxın şərqin neft və qaz ehtiyatlarını Avropaya inteqrasiyasında çox mühüm rol üstlənək. Bu mənada bizim bölgədə Qazaxıstanla yanaşı, ilk növbədə Türkmenistan kimi həm eyni dindən, həm eyni irqdən gələn bir dövlətlə yüksək səviyyəli münasibətlərə ciddi ehtiyac var. Təəssüf ki, müəyyən dövrlərdə regional qüvvələrin oynadığı rol Türkmenistan-Azərbaycan münasibətlərinin yüksək formata keçməsinə mani olub və bu amil Türkmenistanın xarici siyasətinə bilavasitə təsir göstərib. Lakin keçən il iki ölkə arasında dostluq yatağının paralel şəkildə istifadəsi ilə bağlı müqavilənin imzalanması münasibətlərin inkişaf etməsinə imkan verib. İndiki məqamda bilirsiniz ki, dünyanın gündəmində, xüsusən də Rusiya-Ukrayna müharibəsi kontekstində orta dəhliz ideyasıdır. Yəni Londondan Pekinə, yaxud əksinə Pekindən gəlib Londona keçən yol rentabelli olaraq İran ərazisindən keçə bilməz. Çünki sanksiyalar altındadır və bugün İranda elə bir böhran var ki, bu vətəndaş müharibəsinə çevrilmək üzrədir. O yolun gəlib Rusiyadan keçməsi də artıq mümkünsüzdür Ukrayna müharibəsi nəticələrinə görə. Burada qalır yeganə yol Gürcüstan yolu, amma beynəlxalq təhlükəsizlik parametrləri Gürcüstanın əbədiyən müstəqil olma şərtlərini çox aşağıda qiymətləndirir. Burada əsas qüvvə düşür Azərbaycan üzərinə və işğaldan azad olunmuş bölgələr vasitəsindən, yəni misal üçün Zəngəzur dəhlizi ideyasının dərhal reallaşdırılması. Azərbaycan, Türkiyə və Türkmenistan istər beynəlxalq təşkilatlar, istərsə də digər formatlar çərçivəsində bir-birinə dəstək göstərir və əməkdaşlıq edir. Tarixi bağlar üzərində qurulan münasibətlər ölkələrimizin mühüm sahələrdə əməkdaşlığı inkişaf etdirməsi üçün yeni imkanlar yaradır. Bu mənada Türkmenbaşı zirvəsi də üç ölkə arasında daha yeni addımların atılmasına şərait yarada bilər.